Kanadanın Ontario əyalətində yerləşən Sudbury şəhəri ölkənin şimal-şərqində təbii sərvətləri, gölləri və mədən sənayesi ilə tanınan bir bölgədir. Zəngin nikel yataqları sayəsində Nickel City adlandırılan bu şəhər təkcə iqtisadi potensialı ilə deyil, həm də mədəni müxtəlifliyi və tolerant cəmiyyəti ilə seçilir. Sudbury şəhəri eyni zamanda multikulturalizmin canlı nümunəsidir. Burada dünyanın müxtəlif güşələrindən gəlmiş icmalar dinc və qarşılıqlı anlayış şəraitində birgə yaşayırlar. Bu müxtəlifliyi simvolizə edən mühüm məkanlardan biri isə Bridge of Nations, Millətlər Körpüsüdür. Bu körpü Sudbury şəhərinin mərkəzində yerləşir və onun üzərində müxtəlif ölkələrin bayraqları dalğalanır. Hər bir bayraq burada yaşayan icmaların həm kimliyini, həm də bu ölkənin Kanada cəmiyyətinə verdiyi töhfələri təmsil edir. Bayraqlar müxtəlifliyin bir güc olduğunu göstərir. Bu bayraqlar sırasına daha bir bayraq əlavə edildi, Azərbaycan bayrağı. Körpüdə dalğalanan Azərbaycan bayrağı ölkəmizin buradakı diasporunun fəallığını və Azərbaycan mədəniyyətinin Kanadada da tanındığını sübut edir. Bayrağımızın bu şəhərdə rəmzi şəkildə yer alması, xaricdə yaşayan hər bir azərbaycanlı üçün qürurverici mənzərə olmaqla yanaşı, milli kimliyimizin yaşadığını və dünyaya açıq, hər bir mədəniyyətə hörmət edən bir xalq olduğumuzun göstəricisidir. Kanadada fəaliyyət göstərən Vətən Azərbaycan İncəsənət və Mədəniyyət Mərkəzinin əzmkarlığı nəticəsində gerçəkləşən bu təşəbbüs, 2025-ci ilin Azərbaycanda konstitusiya və suverenlik ili elan olunmasına həsr olunaraq, Kanadada yaşayan soydaşlarımızın vətənə ünvanladığı mənəvi bir hədiyyədir. Multikultural dəyərləri ilə tanınan Kanada bu cür təşəbbüslərlə xalqlar arasında həmrəyliyi və birliyi daha da gücləndirir. Bridge of Nations, Millətlər Körpüsü isə sadəcə bir memarlıq elementi deyil, o, fərqli mədəniyyətlərin bir körpüdə necə birləşə biləcəyinin rəmzidir.